Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində Akbamposu küçəsində 569 nömrəli marshrutun yolunda özü üçün inşa olunmuş, 2009-da tikilmiş, hal-hazırda işə yarışı olan belə bir həyət evi təqdim edirəm. Həyət evimiz ümumi 5 sotdadır. 4 sotu sənətdədir, 1 sot artıq var. Həyəti çox genişdir. Evin digər tərəfində meyvə ağacları var. Evin bu hissəsini görünüşün görürsüz. Ev yerdən kürsülüdür. Kombisi var. Metro stansiyanın yaxınlığıdır. Qaz, su, şiş var. Kanalizasiya mərkəzidir. Evin düz yaxınlığında da şəhərə avtobusuala gedən avtobusumuz var. Evin həyəti genişdir, həyətin bu hissəsində darvaza hissəsidir. Tam təmirlidir evin içidir. Həyətin digər tərəfini də göstərdim. Sonra da izləməyi tövsiyə edərəm, maraqlı alınacaq. Evin qiyməti videonun sonunda deyiləcək. Bu hal-hazırda əl damıdır. Ev həyətə girəndə sol tərəfdə əl damının altında köhnədən, yəni 18 tonluq su ehtiyat sərə var. Yəni bu evin su ilə bağlı heç bir problemi yoxdur. Su hər gün demək olar gəlir. Həyət də var. Çox geniş həyətləndir. Ev də evdə möhkəm tikilmiş evdir. Evin funq karkas beton fundamenti də var. Başında kəməri, beton kəməri də var. Lazım olsa bunu 2-ci mərtəbəsinə gələcək götürmək olar. Həkim mərtəbəyə evə çevirmək mümkündür. Ən əsas odur ki, ev möhkəm tikilib, qoşa daşdır, özü üçün tikilmiş bir evdir. Həyətin bu hissəsindən bir görünüşü görürsünüz. Bəs deyərəm, burda belə bir çölçü nəzərə tutun, boş Ağducan yeridir. Burada bizdə ayaq yolusudur, çölçü nəzərə pul... tutun. Evin içində özün hamam otağı var. Və keçirəm həyətin istərə göstərəcəm. Həyətinə daxil olmuşuq. Arxa yan tərəfdə olan bir həyətdir. Bə, bu hissə də 400 üçün yerdir, meyvə ağacıdır. Tam geniş göründə də həyəti var. Tam səliqəli, möhkəm tikilmiş bir həyət evidir. Və keçib evin üçün olan şəraiti istilərə təqdim edəcəm. Və evin bu hissəsində balkon tipli eyvan yeri var. Həyətdə bu hissədən də göstərəm. Evin bu hissəsində də bizdə belə bir bizim zəmsi var. Betonlanıbdır və bu durduğum yer betondur. Və keçbəyinçin oğlanlara şərəfi istiləri təqdim edincəm. <laughs> Daxil omuşu evinçində hal-hazırdır. Qonaq otağı da var. Lazım olsa çöl tərəfdə o eyvan olan yerin yanını bağlamaq olar gələcək üçün. Evin təmiri ortdadır. Yaşayışlı evdir. Qonaq otağıdır burada bizdə belə bir yataq otağımız var. Evin də sənəti var, torpağın da sənəti var, tam kupçalıdır. Və notariyyada da alıq satılacaq. Qanuni 3 otaqdır, qoşa daşdır, qonaq otağı, birinci yataq otağı. Və burada siz dərarə ikinci yataq otağını göstərəcəm. Yataq otaqları genişdir. Yataq da sıraya şəkildə yerləşir. Burada da diri qoyulub. Pəncərlər də tam olaraq işıqlıdır. Burda bizdə hamam otağıdır. Tam təmiridir, gördüyünüz kimi aksessuarlar da var. Qiymətimiz 89.000 manatdır və evin son göstərəcəyim yer mətbəx hissəsidir. Bu da bizim mətbəximizdir. Mətbəxdə də gördüyünüz kimi mətbəx mebeli qalır, ev əşyası təklif olunur, qalacaq əşyalardan. Kombidir, mətbəx mebeli də qalacaq. Ə çox gözəl evdir. Özü üçün şəh olunmuş evdir. Qiyməti 99.000 manatdır. Sonuna qədər izlədiyiniz üçün təşəkkür edirəm. Videonu Instagram kanalımıza abunə olmağı unutmayın.